Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Bugün Əliyev və Ərdoğan arasında görüş olacaq. Bugün Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan arasında görüş olacaq. Axaraz xəbər verir ki, bu barədə Türkiyə Prezidentinin administrasiyası məlumat yayıb. Görüş Türkiyənin Rizə şəhərində keçiriləcək. Dövlət başçıları Rizə Ərtvin Hava Limanının açılış mərasimində iştirak etdikdən sonra bir araya gələcəklər. Qeyd edək ki, bugün Prezident İlham Əliyev Türkiyəyə səfər edəcək. Azərbaycan və Türkiyə prezidentləri Rizə Ərtvin Hava Limanının açılış mərasimində iştirak edəcək. Hava limanına ilk enişi İlham Əliyev və Rəcəb Tayyip Ərdoğanın təyyarələri edəcək. Ermənistanın yubatdığı danışıqlar antiterror əməliyyatı həyata keçirmək lazımdır. Paşinyan Ermənistanda baş verən proseslərin içindədir. Paşinyana da maraqlıdır ki, sülh müqabiləsi yubansın. Erməni siyasətçilərin səmimiyyətinə inanmaq olmaz. Onlar yalnız güc dilindən anlayır. Az xəbər verir ki, bu sözləri Ermənistanın baş naziri Nikol Paşinyanın dəyişkən siyasəti və Azərbaycan tərəfinin atmalı olduğu addımları şərh edən Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev Yenicək azı açıqlamasında deyib. Elşad Musayev bildirib ki, Paşinyan səmimi şəkildə Qarabağın Azərbaycanın tərkibində qalmasını istəmir. Azərbaycanda böyük bir əksəriyyət belə bir təbliğat aparırdı ki, Ermənistan siyasətində Paşinyan pozitiv adamdır. Paşinyan Türkiyə ilə münasibətləri normallaşdırmaq, Azərbaycanla sülh müqaviləsi bağlamaq istəyir. O, Qarabağın Azərbaycanın tərkibində qalmasında razıdır. Belə bir təbliğat gedirdi və bu yanlış idi. Həmişə demişəm ki, bu yalnız təbliğatdır. Erməni siyasətçilərinə inanmaq, etibar etmək olmaz. Onların heç biri səmimi şəkildə Qarabağın Azərbaycanın tərkibində qalmasını istəmir. Ermənistanın konsepsiyası işğal üzərində qurulub. Böyük Ermənistan ideyası ilə yaşayırlar. Ona görə də onlara aldanmaq olmaz. Hər meydanda qalib gəlmişik. Ermənistanın arxasında böyük bir qüvvə durub. Bu təkcə lobby deyil. Dünyanın aparıcı gücləri indiyə kimi ikili standartla yanaşıblar. Avropa İttifaqı sabitlik istəyir. Ona görə məsələnin həll olunmasında maraqlı görünürlər. Paşinyan bir müddət qulağa xoş gələn ifadələr işlədirdi. Ermənistanda mitinqlər başlayandan sonra yenidən ittihamlar səsləndirməyə başladı. O bildirir ki, Azərbaycan aqressiv davranır, qondarma qurumun təhlükəsizliyinə zəmanət vermir. İlk gündən də demişəm ki, Paşinyan Ermənistanda baş verən proseslərin içindədir. Paşinyan da maraqlıdır ki, sülh müqabiləsinin vaxtı uzansın. Sülh müqabiləsi imzalansa, anklavları tanımalı kommunikasiya xətlərini açmalıdırlar. Ancaq bu Ermənistan siyasətinin əleyhinədir. Baxmayaraq ki, bu siyasət Ermənistana ziyandır, ancaq illərlə apardıqları siyasəti davam etdirmək istəyirlər. Paşinyan indi deyir ki, Avropa İttifaqı sülh müqabiləsi üçün bizi tələsdirirdi. Putinlə görüşdə bildirdi ki, təmkinli davranmaq lazımdır. Paşinyan açıq-aşkar deyir ki, Rusiya sülh müqabiləsi imzalamağa qoymur. Paşinyana da lazımdır ki, imitasiya etsin, Avropadan maliyyə alsın, Rusiyadan da təhlükəsizliyini təmin etsin. Ona görə də bunları düzgün hesablayıb qərar verməliyik. Azərbaycan Ermənistana müəyyən vaxt verməlidir. Hesab edirəm ki, Türkiyənin mövqeyindən də çox şey asılıdır. Azərbaycan müəyyən qədər təmkinli davranmalıdır. Ancaq zamanı gələndə antiterror əməliyyatı həyata keçirmək lazımdır. Belə olan halda dünyada Ermənistanda, Rusiyada fakt qarşısında qalacaq. Ermənistan yalnız güc dilini anlayır. İrəvanın Bakıya təklifi yayıldı 6 məkilli şəhər. Ermənistanın xüsusi tapşırıqlar üzrə səfiri Edmond Marukyan İrəvanın Bakıya sülh danışıqlarının başlanması üçün 6 təklifini yayıb. Axaraz xəbər verir ki, bu barədə erməni mediası yazıb. Təkliflər bunlardır. Bir-birinci bəndə qeyd olunur ki, martın 11-də biz Azərbaycandan müqavilə ilə bağlı təklif almışıq, ona cavab veririk. 2. Ermənistan Respublikası heç vaxt Azərbaycana qarşı ərazi iddiasında olmayıb və indi də deyil. 3. Ermənistan tərəfi üçün Dağlıq Qarabağda ermənilərin təhlükəsizliyi, onların azadlığı və hüquqları, o cümlədən Dağlıq Qarabağın son statusu prinsipial məsələdir. 4. Ermənistan tərəfi Azərbaycan Respublikası Prezidenti, Ermənistan Respublikası Baş Naziri və Rusiya Federasiyası Prezidentinin 9 noyabr bəyannaməsinin 11 yanvar və 26 noyabr bəyanatlarının öhdəliklərinin icrasını vacib sayır. 5. Ermənistan tərəfi BMT Nizamnaməsi, Helsinki Yekun Aktı və Beynəlxalq Mülki Siyasi Paktı əsasında Azərbaycan və Ermənistan arasında dövlətlərarası münasibətlərin qurulmasına dair sülh müqabiləsi üzrə danışıqlara başlamağa hazırdır. 6. Müvafiq danışıqların təşkili üçün Ermənistan tərəfi ATƏT-in Minsk qrupunun həmsədrlərinə müraciət edib. Göründüyü kimi Ermənistan tərəfi əslində bu təkliflərlə güya Azərbaycan tərəfinin təkliflərini dəstəklədiyini nümayiş etdirmək istəyir. Əslində isə bu təkliflər Ermənistanın dolayısı torpaq iddialarından hələ də tam əl çəkmədiyinin göstəricisidir. Təsadüfü deyil ki, Azərbaycan Xarici İşlər Nazirliyi rəhbəri bu təkliflərin heç də təklif olmadığını bildirib.
İkinci təklifdə göstərilən Azərbaycanın ərazi iddiasının güy olmadığı barədə məsələ İrəvanın məkili siyasətinin tərkib hissəsidir. İrəvan bu təkliflə keçmiş Dağlı Qarabağ ərazisinin Azərbaycanın ərazi bütövlüyünə aid olmadığını, güya bu ərazilərin ümumi mübahisəli torpaqlar olduğu təəssüratını yaratmağa çalışıb. Üçüncü təklifdə Dağlı Qaranağın son statusu adı ilə yenidən artıq keçmişdə qalan münaqişəni diriltmək və masaya daşımaq istəyir. Dördüncü təklifdə 9 noyabr bəyanatının tələblərinin icrasına sədaqət nümayiş olunsa da qanunsuz hərbi birləşmələrin Azərbaycan ərazisindən çıxarılmasına toxunmur, yalnız hərbi əsir və yolların açılmasını qabardı. Yol məsələsini də xüsusi vurğulayır, yəni dəhliz deyil. Və nəhayət 6-cı təklifdə Ermənistan daha bir ölünü diriltməyə çalışır Minsk qrupunu. Çünki məhz bu qrupun əli ilə 26 il işğalı qorumağı bacarmışdı. Halbuki Minsk qrupu artıq yoxdur, Minsk qrupundakı həmsədrlər artıq Qafqaz üzrə nümayəndə statusundadılar. Həm də birgə deyillər, regiona da ayrı-ayrılıqda səfər etdilər. Ukrayna savaşından sonra və qərblə Rusiyanın bütün məsələlərdə toquşduğu bir məqamda bu ölkələrin nümayəndələrinin bir yerdə hansısa bir konflikti nizamlamaq üçün məsləhətçi olmağa mənəvi haqları da yoxdur. Üstəlik, heç bu ölkələr də bir qrupda təmsil olunmaq istəmirlər və bunu ilk olaraq Rusiya etiraf etmiş Minsk qrupunun artıq çalışmadığını bildirmiş, mildəki nümayəndəsini isə başqa statusa keçirmişdir. Azərbaycan Prezidenti münaqişənin artıq keçmişdə qaldığını, Azərbaycanın BMT və bütün beynəlxalq qurumlar çərçivəsində tanınan ərazi bütövlüyünü öz gücünə bərpa etdiyini, Qarabağda məskunlaşan bir ovuc erməniyə isə heç bir status verilməyəcəyini bildirib. Azərbaycan rəsmən elan edib ki, Qarabağda yaşayan ermənilərin məsələsi ölkənin daxili işidir və onların hüquqları digər Azərbaycan vətəndaşlarının hüquqları kimi qorunacaq. Azərbaycan daxili məsələsini isə heç bir ölkə ilə müzakirə etmək niyyətində deyil. Azərbaycan hər dəfə Ermənistana sülh yolu ilə münaqişənin həll üçün şans tanıyıb, İrəvan isə hər zaman müxtəlif bəhanələrlə işğal reallığını qorumağa çalışıb. Nəhayət, Azərbaycan ordusu öz ərazisi bütövlüyünü bərpa etmək üçün hərəkətə keçdi. Ermənistanın savaşın dayandırılması barədə yalvarışlarını Azərbaycan yalnız işğal olunan rayonlardan erməni qoşunlarının çıxarılmasının dəqiq tarixini aldıqdan və erməni qanunsuz birləşmələrinin ölkəmizin ərazisini tərk etməsi tələbinin qəbulundan sonra müsbət cavab verdi və 10 noyabr bəyanatı imzalandı. Ermənistan 10 noyabr bəyanatının tələblərini cümlədən qanunsuz silahlı birləşmələrin Azərbaycan ərazisindən çıxarılmasını nəinki yerinə yetirmir. Həm də siyasi söz oyunu ilə güya Azərbaycanın ərazi bütövlüyünü hər zaman tanıdığını bildirir və dolayısıyla Qarabağdakı Rus sülh məramlılarının məsuliyyət zonasındakı qanunsuz birliklərin qalma səbəbini əsaslandırmağa çalışır. Azərbaycan Prezidenti sülh təkliflərinin heç də daimi qüvvədə olmayacağı barədə rəsmi bəyanatını verib. Ermənistan bu cür təkliflərlə növbəti qanlı oyunlarını davam etdirmək istəyərsə, Azərbaycan sülh təkliflərini geri çəkəcək və tarixi Azərbaycan torpaqlarına Zəngəzur göyçə də daxil olmaqla iddiasını ortaya qoyacaq. Bu dəfə isə başı Ukraynada möhkəmcə qarışan Rusiyanın İrəvanı qorumaq üçün yardıma gələcəyi və yaxud Rusiyadan pulsuz parasız milyardlarla dəyəri olan silahlar göndəriləcəyi çox mübahisəlidir.